insanın günahlara qarşı olan sələfiliyidir. İnsan günahlara qarşı necə sələfi olmalıdır? Yəni, tamam, sən günahları, böyük günahları tərk etdin, içkini və s. bənzər şeyləri və yaxud ona bənzər günahları, ona nisbətdə olan günahları tərk etdin. Onları tərk etməklə sən günahlardan çəkinən bir sələfi oldun. Nə zaman olacaqsan? Yenə də həmçinin onun əhlini tərk etmədikcə və həmçinin də o günahlara qəlbindən nifrət etmədikcə. Ola bilər, insan qəlbində günahların nifrət etməsin, insanın o günahlara qarşı qəlbində bir inciklik, qəlbində bir narahatçılıq olmasın. Görürsən, qardaş içənlərin yanından keçir, onlar deyir ki, nuş olsun. Amma özü içmiş. Onlar araq içirlər, nə bilim, deyir ki, nuş olsun. Nəyə? Nəyə tövbə eləmirsən, ey insan? Ay qardaş, nədir o tövbə elədiyin şey sənin? İçməmək? Onsuz ağıllı adamlar içmirlər, sağlamlığa ziyandır. İndi sən hansına görə tərk eləmirsən? Sağlamlığa görə, yoxsa Allaha görə? İnsan Ramazanda Allah Teala oruç tutmağı əmr eləyir. Ramazanda içənləri görür, yiyənləri görür, qəzəblənmir. Bəli, biz demirik ki, cəmaata sövmək lazımdır, vurmaq lazımdır, döymək lazımdır, incitmək lazımdır. Yox. Axı sənin qəlbindəki o sızıntı. İnsan Ramazanda yiyənləri görür, Ramazanda içənləri görür, narahat olmur. Öz oruçlama. Baxır, narahat olmur. Qəlbi sızlanır. Sıxılmır. Yəni, bu orucdur indi. Bu Ramazandır. Məgər Peyğəmbər sallallahu aleyhi ve sellem bizi öyrətmədi müflisləri ki, Ramazan müflislər gedəcəklər, müflislər çıxacaqlar. Məsələ ibadət eləmək deyil, məsələ ibadəti düzgün eləməkdir. Ona görə insan hər bir məsələdə sələfi olmalıdır, sələfinə qayıtmalıdır. Məsələ təkcə ibadətin özünü bacarmaq deyil, məsələ ibadəti necə bacarmaqdır.